Danimarkanın Gürcüstan və Ermənistandakı səfiri Anna Toft Sorensen Gürcüstan Xarici İşlər Nazirliyinə çağırılıb. RTV Gürcüstan kütləvi informasiya vasitələrinə istinadən xəbər verir ki, diplomatın günün sonuna qədər Xarici İşlər Nazirliyinə gəlməsi gözlənilir. Daha əvvəl Sorensenin Danimarka kütləvi informasiya vasitələrinin birində Gürcüstanda baş verən son hadisələrlə bağlı məqaləsi dərc olunub. Diplomat, keçmiş başnazir və hakim, Gürcü Arzusu Demokratik Gürcüstan Partiyasının qurucusu Bidzina İvanişvilini 1990-cı illərdə Rusiyada var dövlət qazanan oliqarx adlandırıb. Gürcü Arzusu Demokratik Gürcüstan Partiyası səfirin açıqlamasını məsuliyyətsizlik hesab edib.